Hoş gördük əziz izləyicilər. Dünən Azərbaycanın çağdaş tarixində, müstəqil Azərbaycanın paytaxtı Bakı şəhərində, bəlkə də son 10 illiklərdə analoğu olmayan bir rəzalət yaşandı. Adətən polis zorakılığına biz ötən 10 illiklərdə çox rast gəlmişdi. Amma təbii ki, aksiya iştirakçılarına qarşı, siyasi müxalifətə qarşı biz müxtəlif polis zorakılıqlarının şahidi olmuşuq. Özəlliklə son 2-10 illikdə. Lakin dünən vətəndaşın yataq otağına polisin açıq-aşkar baskın etdiyinin şahidi olduq və bu cəmiyyətdə, sosial sferada təbii ki, birmənalı qarşılanmadı. Əksəriyyət birmənalı qarşılasa da ona qarşı, yəni polisin davranışını təqdir edənlər də oldu. Bu prosesdə təbii ki, ictimai sektor, ölkə əhalisi, ölkənin çox tanınmış simalarının əksəriyyəti insanlara qarşı tətbiq edilən bu zorakılığa qarşı çıxdılar. Onlardan biri də tanımış ictimai fəal Bəxtiyar Hacıyevdir. Bəxtiyar bəy, xoş gördük. Xoş gördük. Gerçəkdən ürək ağrısı ilə mən bu verilişi sizi dəvət etdim bu verilişə ki, biz əslində bu məsələlərlə bugün, yəni 21-ci əsrin artıq 2-10 illiyini arxada qoymuşuq, uğraşmalı deyildik. Çox təəssüflər olsun ki, belə bir hal başladı. Özü də ki, Bakıda başladı. Mən istəyərdim bu məsələnin bir də patoloji tərəflərini sizinlə danışaq. Dünən polis açıq-aşkar etdiyi əməli yayaraq, çəkərək yayılmasına da şərait yaratdı. Bunda məqsəd nə idi? Hakimiyyət nəyin mesajını vermək istəyirdi? Və yaxud da hakimiyyət daxili buna hesablaşma adlandıranlar da var. Sizin fikrinizi bilmək istəyirdik. Mən düşünürəm ki, bu hakimiyyət daxilindəki hesablaşma deyil. Bu, sadəcə olaraq vətəndaşların qorxudulması əməliyyatı idi. Sadəcə olaraq bu iflasa uğradı. Çünki vətəndaşlar artıq başa düşdülər ki, sizin də qeyd etdiyiniz kimi, əgər əvvəllər polis zorakılığı siyasi fəallara qarşı olurdusa, müxalifət liderlərinə qarşı olurdusa və insanlar az-çox düşünürdülər ki, biz siyasətə qarışmırıq və yəni siyasi proseslərdə olan şəxslərin polis təzyiqi ilə üzləşməsi normaldır, çünki onlar birbaşa hakimiyyətlə belə deyək, münaqişədədirlər. Dünən biz onu gördük ki, bütün belə deyək, prosedurlar, bütün qanunlar pozularaq polis sadəcə olaraq bir mafiya kimi vətəndaşların evinə daxil oldu. Bir vətəndaş kimi məni bu həddindən artıq məyus etdi, qəzəbləndirdi. Çünki yəni bir ölkənin polisi ən yüksək səviyyədə tapşırıqla bir binaya gedib vətəndaşları çılpaq şəkildə yatağından götürüb aparırsa və onları təpikləyirsə, yumruqlayırsa, bu artıq yəni heç bir halda haqq qazandırıla biləcək bir məsələ deyil. Polis sadəcə olaraq vətəndaşları qorxutmaq istədi, əks effekt verdi, vətəndaşlar daha da bir-birinə sıx bağlandılar. Vətəndaşlar anladılar ki, sustuqca növbə onlara da gəlib çıxa bilər və düşünürəm ki, yeni bir mərhələ başlayıb Azərbaycanda. Artıq vətəndaş fəallığı artır, insanlar açıq şəkildə etirazlarını bildirirlər və bunun növbəti mərhələsinin hara gələcəyini təxmin eləmək o qədər də çətin deyil. Çox gözəl. Bəxtiyar, verilişimizin bu hissəsində bir də yenə də ürək ağrısı ilə həmin o sujetə tamaşa eləyək və o sujet ətrafında biz də söhbətimizi davam etdirək. 166 190 Qabrasa Qabrasa Polisten kapına. Kapına. Şimdi bunu da Kapıda ne var bağlı tutsun? Süleyman'a bindi. Hangi Süleyman'a bindi? İçeride Tamamdır.
Davam edirik əziz izləyicilər. Artıq bugün, yəni bu veriliş çəkilərkən artıq ayın 9-udur və 8 iyunda yaşanan o rəzalət haqqında sosial şəbəkələrdə kifayət qədər faktlar üzə çıxıb və məlum olub ki, hətta orada bir xanımı təhqir eləyən, ailəsinə dovşan deyən, sən həyat yoldaşın dovşandır, onun özü də Qarabağ qaçqınıymış, uşaqlıymış. Digər tərəfdən o yataq otağına daxil olan Ağzəbədi icra başçısının oğluymuş, səhv etmirəmsə. Yəni, bu, yenə də bəlkə sualıma qayıtmaq istəyirəm. Bəlkə gerçəkdən mi bunlar fərqli-fərqli klanların təmsilçiləridirlər, istəyirlər ki, ölkədə xaos yaratsınlar. Bu, çox maraqlı tendensiyadır. Mən istəyirəm bundan maraqlı. Bilirsiniz, ölkədə bütün proseslərə prezidentin nəzarəti var. Əgər hansısa qarşı durmadan söhbət keçsəkdir, prezident dünən bu sosial şəbəkələrdəki narazılıqları görüb, dərhal müdaxilə edə bilərdi və həmin şəxslər ən yüksək rütbəli polislər də daxil olmaqla vəzifələrindən azad edilərdi. Daxili İşlər Nazirliyi rəhbərliyi səviyyəsində üzr istənilərdi, bununla da məsələ bitərdi. Burada bu daxili çəkişmə versiyasını tamamilə kənara qoymaq lazımdır. Burada iki çəkişmə var. Bir tərəfdə polis, bir tərəfdə vətəndaş. Və müdafiə edənlərin də, siz baxsanız, dünən mənə məlumat gəlib ki, yəni əksər millət vəkillərinə tapşırıq verilib ki, siz mütləq polisi müdafiə etməlisiniz. Əksər kütləvi informasiya vasitələrinin rəhbərlərinə tapşırıq verilib ki, siz dövlətdən dəstək alırsınız, dövlət sizə şərait yaradıb, siz polisi müdafiə etməlisiniz. Halbuki, burada polisi müdafiə etməli bir şey yoxdur və çox acınacaqlı bir haldır ki, bir çox hallarda polis zorakılığına qarşı çıxan insanları dövlətə qarşı çıxan insanlar kimi təqdim edirlər. Çox təəssüf ki, cəmiyyətdə o qədər aşağı nüfuza malik olan insanlar dövlətçilikdən danışırlar ki, artıq dövlətçilikdən danışmaq belə özünə hörmət edən insanlara biraz ayıb gəlir ki, mən də onun səviyyəsində ola bilərəm. Harada ən sevilməyən, dəstəklənməyən, nifrətə, qəzəbə səbəb olan insanlar varsa, çıxıb deyirlər ki, siz vətəndaşları dövlətə qarşı qaldırırsınız. Halbuki, burada vətəndaşları dövlətə qarşı qaldıran dünənki əməliyyata əmr verən şəxslər idi, dünənki əməliyyatı icra edən şəxslər idi. Onlar vətəndaşı dövlətə qarşı qaldırırlar. Və ikinci bir məsələ, Amerika Birləşmiş Ştatlarındakı polis zorakılığını misal göstərib deyirlər ki, dünyanın hər yerində olur. Onlar anlamır ki, polis zorakılığı dünyanın hər yerində pisdir. Yəni, Amerikada da bu baş verəndə biz bunu pisləyirik, Meksikada da, Fransada da, İtaliyada da, başqa ölkələrdə də. Amerikanın misal göstərənlər bilərəkdən və yaxud bilməyərəkdən bizə Amerikada polis bölməsinin yandırılmasında misal göstərirlər. Yəni, əgər oradakı polis zorakılığını bizə nümunə göstərirlərsə, əslində prezident yaradır. Nümunə göstərirlərsə, faktiki olaraq dolayı yolla deyirlər ki, baxın, Amerikada xalq qalxdı ayağa, getdilər polis şöbəsini yandırdılar Minneapolisdə, Ağ evin ətrafına qədər gəldilər, etiraz etdilər və s. və s. Yəni, həmin adamlar düşünürlərmi ki, bir nə deyirlər? Yəni, cəmiyyətə faktiki olaraq deyirlər ki, polis zorakılığı yəni, da normaldır, Amerikada kim olmalıdır. Yəni, cəmiyyəti bir də xaosu çəkmək burada mesajı var. Bilməyərəkdən, yəqin ki, düşünmədən, çünki çox dayaz düşünürlər, cəmiyyəti o qədər qəzəbləndirirlər, o qədər qıcıqlandırırlar ki, əvvəl-axır cəmiyyət belə deyək də küçəyə çıxmağa məcbur olacaq. Çox maraqlı məqamlardan biri də budur ki, siz qeyd etdiniz, mən o fikri biraz gücləndirməkdən ötürü. Məsələn, dünənki olayla bağlı ölkə prezidentinin bir qəhrəman obrazı yaratmaq şansı da var idi. Yəni, mənlə razılaşarsınız. Məsələn, o vandalizmi həyata keçirən, o insanlara qarşı, yəni konkret olaraq ortada inzibati faktın olması və elə sübut olunmadan sən insanların evinə bir terrorçu kimi baskı etmişsən, mən burada artıq tərəfsiz ola bilmərəm. Amma ölkə başçısı bu məsələdə suskunluğa deməli, üstünlük verdi, halbuki özü üçün də böyük bir şans yaranmışdı. Bəli, nəinki ölkə başçısı, hətta Daxili İşlər Naziri də edə bilərdi bunu. Şübhəsiz. Yəni, Daxili İşlər Naziri son aylarda, bilirsiniz ki, bir çox PR aksiyalar həyata keçirilir, nə bilim, güvərçinlərə, polis əməkdaşları dən atır, küçədəki sahibsiz, küçədəki sahibsiz heyvanlara yem verirdilər və onları fotoları, videoları çəkilib paylaşılırdı. Cəmiyyətdə yavaş-yavaş polis haqqında... Son günlər himni olan o pozitiv münasibət. İndi təbii ki, əksəriyyəti onların belə deyək də quraşdırılmışdı, səhnələşdirilmişdi, amma istənilən halda polisin öz imicini düzəltmək cəhdləri hiss olunurdu. Belə bir məqamda heç bir, belə deyək, hətta inzibati xətanı törətməsi belə sübut olunmamış şəxslərin evinə daxil olub, onları ən qatı terrorçu kimi evlərindən çılpaq şəkildə aparmaq, onları yumruqlamaq, təhqir etmək, dovşansınız demək və sonradan da
məlum olanda ki, bu işlərin başında dayanan insanların biri həm icra başçısının oğlu, həm də başqa bir icra başçısının kürəkənidir. Kürəkənidir, bəli. Bu faktlar cəmiyyəti ayağa qaldırır. Elə mən ona görə o sualı verdim bəli. Ki, hakimiyyətdə ayrı-ayrı qolların bəlkə iş olmaya. Yəni, siz təbii ki, onu təsib edirsiniz, inkar edirsiniz. Normal bir ölkədə nə baş verməlidir? Başqa bir yerdə, vətəndaşa, vətəndaş kimi dəyər verilən bir ölkədə Daxili İşlər Naziri dərhal çıxıb mətbuat konferansı keçirməliydi, üzr istəməliydi və o prosesdə əli olan bütün şəxsləri cəzalandırmalıydı. Bununla Vilayət Eyvazov xalqın gözündə aşağı düşməyəsiydi. Heç kim deməzdi ki, Vilayət Eyvazov qorxdu və yaxud da ki, prezident qorxdu, geri addım atdı və s. Dərhal həmin insanlarda bir rəğbət oyanardı ki, ola bilər, səhv olub, aşağı səviyyədə kimsə bu səhvi edib, amma yuxarı səviyyədə dövləti düşünən, vətəndaşları düşünən bir ağıllı insanlar var. Amma bugünə qədər biz tam əksini görürük. Bugün Daxili İşlər Nazirliyi açıqlama verir ki, orada polisin əməlləri tam qanuna uyğun olub, ayrı-ayrı şəxslər, millət vəkilləri, İnsan Hüquqları Komitəsinin üzvləri, qeydi sektoru, bəzi jurnalistlər hətta. Bəli, yəni hakimiyyətin belə deyək, rəsmi və qeyri-rəsmi kanalları bütün əllərindən gələn bütün imkanlarla sübut etməyə çalışırlar ki, burada polis haqlıdır. Bəxtiyar bəy. Və onu da üzr istəyirəm. Ona görə haqq qazandırmağa çalışırlar ki, polisin üstünə zibil atılır. Və sual yaranır. Təbii ki, polisin üzərinə zibil atılması və yaxud da ki, polisin nalayiq ifadələrinin işlədilməsi heç də xoş hal deyil. Amma yenə qayıdıram normal ölkələrə. Əgər bizdə normal idarəçilik olsaydı, o videoya yayıldığı anda Daxili İşlər Nazirliyində bir iclas toplanmalı idi və düşünməli idilər ki, biz nə etmişik ki, bizim vətəndaş bizə zibil atır. Yəni, vətəndaşa xidmətçi kimi özünü hiss edən dövlətlərin polisləri belə davranır ki, əgər vətəndaş bizə daş atırsa, zibil atırsa və yaxud hansısa zorakılığa əl atırsa, həmin ölkələrdə polis orqanları düşünür ki, biz harada səhv etmişik. Amma onlar onu etmədilər. Niyə qəzəblən? Onu etmədilər, onun əvəzində mafiya kimi. Bax, o mafiya kimi gəlməkdə bilirdilər. Bu mentalitetdir. Sadəcə olaraq polisin daxilində olan mentalitetdir ki, bizi heç kim cəzalandıra bilməz, bizə heç kim söz deyə bilməz. Bu artıq belə deyək də, bu özündən razılığın, qudurğanlığın ən üst səviyyəsidir. Dövlət səviyyəsində, əgər prezident səviyyəsində deyilirsə ki, heç bir polis əməkdaşı cəzalandırılmayacaq, illər əvvəl müxtəlif çıxışlarda deyilib. Onlar artıq o qədər arxayınlaşıblar ki, yəni bizə zibil atdılarsa, biz onları gedib mənəvi olaraq sınırmalıyıq. O binanın bütün sakinləri qarşısına göstərməliyik ki, polisə zibil atmaq olmaz, onları çılpaq şəkildə biz apararaq. Yəni, bu artıq küçə hesablaşması olur. Şübhəsiz. Bu artıq dövlət və qanun çərçivəsində dövlətin reaksiyası deyil. Dövlətin reaksiyası ağır olmalıdır. Dövlət özünü, belə deyək də, vətəndaş, hansısa bir vətəndaş kimi aparmamalıdır. Polis ünsiyyətdə olduğu, polisin ünsiyyətdə olduğu şəxslər arasında sərxoş adam da ola bilər, narkoman da ola bilər, əqli qüsuru olan insan da ola bilər, avara da ola bilər. Yəni, bir vətəndaş, belə deyək, sərxoş vətəndaş polisə söhür deyə, 5-6 nəfər polis əməkdaşı gəlib onu söhüb, təhqir eləyib, başına vurub, ona xəsarət yetirib aparmalı deyirlər ki. Yəni, polis təmkinli olmalıdır, başa düşməlidir ki, qarşısındakı hər cür vətəndaş var. Amma polis təmkinli, ağır, mədəni, təhsilli, dünya görüşlü insanlardan ibarət olmalıdır. Bəxtiyar bəy, bayaqları siz də qeyd etdiniz. Dünən baş verən olayda bir də diqqəti çəkən və heyrət doğuran bir məsələ də bu idi ki, məsələn, millət vəkillərinin mövqeyi, əksəriyyətinin mövqeyi deyərdim, yəqin ki, siz bilirsiniz dəqiq, kimlər hansı mövqeyi sərgiləyib. Bir neçə millət vəkili, yəni deputat istisna olmaqla, əslində millət vəkili seçkili orqanın təmsilçisidir, qanunverici orqanın təmsilçisidir və seçki saxtakarlığı da seçilsə də belə, onun bugün 40 minə yaxın ya 40 mindən artıq seçicisi var ki, onun qanunverici orqanda təmsilçisidir. Yəni, qanun və millət müstərisində bir təmsilçidir millət vəkili. Amma burada söhbət tamam zibili atdı, bunun inzibatı qaydada cəzası var, bayaq siz də qeyd etdiniz. Amma bunu bilə-bilə ki, polisin, insanların mülkiyyət hüquqlarının tapdanması, insanların evlərinə o şəkildə bir terrorist kimi davranması, sonra saxlanma hüquqlarının pozulması və bunları kompleks halında fiziki şiddət, mənəvi şiddət, orada o qədər bugün təsadüfən məlum oldu ki, işgəncə halları da var 11 nəfərə qarşı. Belə olan bir halda millət vəkili necə
bu məsələni dəstəkləyə bilər. Bəlkə ortada bir vasitəsini missiyası eləyə bilərdi, insanları sakliyə çağıra bilər. Amma sən polis düz edib, haqlıdır, amma görünür, videoda var. Bəli. Burada nə baş verir? Mən millət vəkilləri üçün ən yaxşı halda, belə deyək, reaksiya susmaq ola bilərdi. Bəli. Nəinki bu şəkildə polisi müdafiə etmək. Məsələ sadəcə polisi müdafiə etməkdə deyil. Millət vəkillərinin bir çoxu o şəkildə seçiliblər ki, təyin olunublar ki, onlara o qədər açıq belə bir mesaj verilib ki, siz seçilməmişsiniz, sizi biz təyin etmişik. Yəni, hətta bəzi dairələrdə, məsələn, 16 saylı dairədə Erkin Qədirli özü müraciət eləmişdi MSK-ya ki, mənim məntəqələrimdə, bir çox məntəqələrdə mənə artıq səs yazılıb. Bəli, elə bir şey olub. Qalib namizəd, lider namizəd özü şikayət eləmişdi MSK-ya və ona cavab verir, yəni onun şikayəti təmin olunmamışdı. Bununla da həm də ona və digərlərinə o mesaj verilir ki, birdən elə bilərsiniz, özünüz seçilmişsiniz. Sizi biz təyin etmişik ora və bizim təlimatımızdan kənara çıxmamalısınız. Amma bütün bunlara baxmayaraq, elə millət vəkilləri oldu ki, onlar sustular ki, bu da arzu olunan bir hal deyil, amma ən azından yəni, polisin o zorakılığına haqq qazandırıb, hətta daha qəddar reaksiya tələb etməkdənsə, susmaq imkanı həmişə var idi. Amma ideal halda nə olmalı idi? İdeal halda olmalı idi ki, həmin millət vəkilləri, xüsusilə də Yasamalın o dairənin millət vəkili getməli idi həmin binaya, sakinləri bir araya toplamalı idi, bir-bir hadisələri araşdırmalı idi. Amma Erkin bəyin dairəsi deyil. Deyil, amma siz bilirsiniz də, yəni millət vəkili seçiləndən sonra bir çox bütün məsələlər var ki, bütün millətin vəkilidir. Yəni müəyyən məsələlər də ola bilər ki, amma o dairənin konkret vəkili kimdir? Səhv eləmirəmsə ya 12 saylı dairəyə düşür ora, ya da ki 15 saylı dairəyə. 12 saylıya düşürsə Səminə Xasayevadır. Natiq bəyin olduğu dairə. Ümumiyyətlə heç bir siyasi təcrübəsi olmayan bir şəxs, amma digər millət vəkilləri də edə bilərdilər bunu. Yəni məsələ sadəcə olaraq ən azından Yasamalın digər millət vəkilləri edə bilərdilər. Bakıdakı rayonların digər millət vəkilləri edə bilərdilər və ümumiyyətlə burada belə bir sərhəd yoxdur. Heç millət vəkili olmağa da ehtiyac yoxdur. Gedib insanlarla danışmalı idilər, bu məsələlərlə bağlı dövlət qurumlarına sorğular göndərməli idilər, ombudsman aparatına sorğu göndərməli idilər, təzyiq etməli idilər ki, bu insanların hüquqları qorunmalıdır. Yenə qeyd edirəm, orada baş verən xırda bir insident idi. Zibil atılmışdı. Bunu ən yaxşı halda inzibati qaydada cərimələmək olardı, cəzalandırmaq olardı. Amma polis düşünməli idi ki, niyə bizə zibil atırlar? Yəni biz harda səhv etmişik ki, bizə güvənməli olan, bizə etibar etməli olan vətəndaş bizə zibil atır. O polislərdən biri artıq vəzifəsindən elə bir uzaqlaşdırılıb. Bəli. Bu vəzifəsindən uzaqlaşdırılma varsa, təbii ki, o hadisəyə adekvat deyil. Bəli. Orada polis cinayət edib, təhqir edib, ən rütbəsindən də məhrum edilə bilər. Amma əgər bu fakt özü də varsa, bu polisin biraz da geri çəkilmə anlamındadır. Yəni, polisin xalqı qorxutma missiyası əks effekt verdi. Razılaşırız mı bundan? Mən razılaşıram. Eyni zamanda da buradan da həm Daxili İşlər Nazirliyinin rəhbərliyinə, həm ümumiyyətlə dövlət idarəsində olan bir balaca, belə deyək, dünya görüşü, ağlı, vicdanı olan insanlara səslənirəm ki, dövlətin vətəndaş qarşısında geri çəkilməsi ayıb deyil. Yəni, bunu indiyə qədər hər bir məsələdə biz son 20 ildə onu müşahidə eləmişik ki, dövlətdə belə bir yanlış yanaşma var ki, biz bilirik ki, səhv etmişik, amma geri çəkilsək zəif görünərik. Halbuki, başa düşməlidirlər ki, siz geri çəkilmədikcə zəif görülürsünüz. Ola bilər ki, qısa müddətli bir qələbə qazanırsınız. Tutaq ki, bir çeviş polis alayını bir binaya yeridib, orada həmin insanların gözünü müvəqqəti qorxudursunuz, amma milyonlarla insanın daxilində bir qəzəb oyadırsınız. Kin oyadırsınız sözünüzə qarşı. Bunu aşkar etsələr də olar, etməsələr də olar, amma kin yaranır artıq. Dövlət vətəndaşın xeyrinə addım atanda güclü görünür. Yəni, mən məsələn bugün Daxili İşlər Nazirliyinin rəhbərliyindən və yaxud prezident səviyyəsində vətəndaşların mövqeyini dəstəkləyən bir ifadə görsəm və yaxud bir addım görsəm, konkret əməl görsəm, mən heç vaxt düşünmərəm ki, dövlət qorxdu, geri çəkildi və s. Mən düşünürəm ki, dövlət müdrikliyi. Əslində dövlətçilik ənənəsi budur. Yəni dövlətçilik budur. Fazil Mustafaya və digərlərinə bunu başa salmaq lazımdır ki, dövlətçilik elə bu deməkdir ki, vətəndaşın maraqlarını qorumaq lazımdır. Vətəndaşla mafiya kimi, vətəndaşla belə deyək, rəyiyyə kimi, küçədəki bir hansısa anlaşmazlığı həll edən bir şəxs kimi davranmaq lazım deyil. Dövlət
vətəndaşdan belə deyək, daha yuxarıda, daha müdrik davranmalıdır. Ola bilər vətəndaşların emosiyaları gəldilir. Real olaraq millət dövlətin üzərində dayandığı üçün bəli. Dövlət millətin hüquqlarını qorumalıdır. Və ümumiyyətlə o geri çəkilmək məsələsində də əvvəl-axır dövlət başa düşməlidir ki, dövlətin polisi, ordusu və müəyyən insan, belə deyək də, resursları məhduddur. Əgər insanlar sabah küçəyə çıxsa, yəni o 10 minlər, 100 minlərlə polislər artıq onun milyonlarla insanın qarşısında heç cür dayana bilməz. Bəxtiyar bəy, ona görə vəziyyəti o həddə çatdırmaq lazım deyil ki, insanlar bu belə deyək də ən son addım atsınlar. Şübhəsiz. Bayaqları unutdum o sualı sizdən soruşum. Ümumiyyətlə bu prosesdə parlamentdə təmsil olunan kimsə polisin etdiyi əməlin qanunsuz olduğu haqqında bir mövqe bildirib mi? Mənim bildiyimə qədər, izlədiyimə qədər bir millət vəkili Vahid Əhmədov. Vahid Əhmədov sadəcə olaraq. Yəni Vahid Əhmədov əslində son günlər bu Şuşada baş verən rəzalətlə bağlı da mövqe bildirmişdi. Amma ona qarşı parlamentdə linç kampaniyasında şahid olduq. Sanki burada kimsə millətin yanında dayanır, ona qarşı bu kampaniyaya rəvac verirlər. Bu da, bunu düşünənlər, bu da, hakimiyyətin başında olanlar anlamalıdır ki, ölkəni xaosa sürükləmək olmaz. Mən verilişimizin sonuna yaxınlaşırıq. Bir sual da bundan bağlıydı ki, əslində bu olayın, bu insidentin baş verməsi şənbə və bazar günlərinin deməli, əhali üçün qapanma karantininin, yəni karantinin daha da kəskinləşdirilməsi qərarından sonra oldu operativ qərargahın. Siz necə düşünürsünüz? Bu 6 bazar günlərinin evə qapanması nə dərəcədə uğurlu addımdır? Əslində onu şərh etmək o qədər də mənim üçün asan bir məsələ deyil. Sadəcə olaraq onu deyə bilərəm ki, mənim yanaşmam və riyazi belə deyək də o artım tempinə baxanda biz onu görürük ki, nə qədər ki vaxtında testləşdirmə olmur, nə qədər ki başqa tədbirlər görülmür, məsələn, sosial məsafənin qorunması ilə bağlı, dezinfeksiya işləri ilə bağlı. Həftənin 5 gün insanların rahat təmasına icazə verib, 2 gün tam qapanması heç bir məntiqə sığmır. Və biz növbəti həftənin statistikasına baxanda, yəqin ki, görəcəyik ki, bu yəni, elə də ciddi bir təsir eləməyib. Əksinə, biz yoluxmaların sayında çox yüksək bir artım tempi müşahidə edirik. Mən müqayisə üçün deyə bilərəm Gürcüstanı, hansı ki İrandan Azərbaycana keçmiş, Azərbaycanın bütün ərazisini gəzə-gəzə gedib, Gürcüstan-Azərbaycan sərhədinə çatmış, Azərbaycan tərəfdən sərhədi keçmiş və sonra Gürcüstan tərəfində aşkarlanmış bir ilk hal olmuşdu bizdə, xatırlayırsa. Həmin vaxtda Azərbaycanda vətəndaş cəmiyyəti israrla, Azərbaycan hakimiyyətinin tələb eləyirdi ki, İranla sərhədi bağlayın, Gürcüstanla sərhədi bağlayın. İkinci bir hal nə vaxt baş verdi? Biz məlum oldu ki, Bakıda İrandan bir tələbə uçub Bakıya. Bakıdan sonra uçub Minskə və Minskdə aşağılanıb. İndi Gürcüstanın statistikasını müqayisə eləyək. Son 4 gündə 4 nəfər, 3 nəfər, 2 nəfər, 1 nəfər yoluxub. Ümumi səfirləməsi 18 nəfər vəfat edib. Azalan bir istiqamətdə gedir, tək rəqəmlidir yoluxmalar. Gürcüstanla Azərbaycanın əhalisini hətta müqayisə eləsək belə say olaraq. Ən azı bizdən 2 dəfə yarım azdır. Deyək ki, biz 3 dəfə daha çox olur. Amma 3 nəfər onlarda yoluxma olursa, bizdə deyək ki, 9 nəfər, 10 nəfər olsaydı, bunu başa düşmək olardı. 370, 380, 390 mütənasib deyil. Bu da onu göstərir ki, hətta bu koronavirusla mübarizədə belə qeyri-effektiv qərarlar verilir. Doğru. Necə ki, polis sistemində vətəndaşdan qisas almaq üçün hansısa ani qərar verilir və sonra onun fəsadları haqqında düşünülür. Eyni ani reaksiya, ani qərar, sistemli düşünmədən verilmiş qərarların acı fəsadlarını biz digər sahədə də görürük. Təşəkkürlər, Bəxtiyar bəy. Çox sağ olun. Verilişimizin təəssüf ki, vaxtı sona çatdı. Əziz izləyicilər, biz İctimai Fəal Bəxtiyar Hacıyevlə Bakıda polis zorakılığına məruz qalan insanlarla bağlı, ümumiyyətlə Bakıda yaşanan həmin rəzalətlə bağlı sizinlə 24 dəqiqə bərabər olduq. Sağ olun, sağlıqla qalın.